Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli görmənlər. İstiqlal günlük xəbərlərimizi görüşlərini qarşı alımız. Mən Abdullah Yalğun. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərlərini huzurunuza sunumuz. Qənəm sizə xıtanlar ekranımız olsun. Yaponiya Xitayının hərbi hərəkətlərinə narazılıq bildirdi. Yaponiya Xitay müdafiə ministrləri söhbət ötkizgən bolub, Yaponiya müdafiə vəziri Xitayının hərbi hərəkətlərinə narazılıq bildirdi. Fransiya xalqara radiosunun xəbərində bildirilmişcə, Yaponiya dövlət müdafiə vəziri Gen Nakatani 21 noyabr Laosun paytaxtı Vientiane-də Xitay müdafiə ministri Dong Jun ilə söhbətləşgən bolub, bu jarayonda Gen Nakatani Xitay armiyasının Yaponiya ətrafındakı fəaliyyətlərinə qatdıq diqqət qılıbatqanlığını təkidləgən. O söhbətdə yana Xitay hərbi ayruplanının Yaponiya hava təvəllikigə təcavüz qılış qılmışığa qatdıq narazılıq bildiriş bilən birgə bu xil əhvallarının qaytı yüz berişinin aldını elişini küçülük tələb qılğan. Xəbərlərə əsaslanğanda Yaponiya baş vəziri Shigeru Ishiba və Xitay rəisi Xi Jinping müəyyənləşdirən strategiyalik özara mənfəət yetkizüş münasibəti bərpa qılış üçün iki tərəf müdafiə orqanları ötürüsidəki söhbətni ilgiri sürüşkə qoşulğan. Bu Yaponiya bilən Xitay müdafiə ministrlərinin bu il 6-cı aydan keyin ötkizgən ikinci qatımlıq uçuruşu bolub, Yaponiyanın yeni müdafiə vəziri Nakatani vəzifəyə oturğandan buyanqı tunji qatımlıq söhbət ikən. Söhbətinin beşidə Nakatani Xitayının künsiri küçüyüvatqan hərbi hərəkətlərdən qatdıq əndişi qılıvatqanlıqını təkidləb, müdafiə orqanları ötürüsüdü uçuq aşkarı münazirə və alaqını saqlaş intayin mühim digən. Söhbət davamında Xitay müdafiə ministri Dong Jun Yaponiyanın Tayvan və Singapur aralığındakı hərəkətigə diqqət qılıvatqanlığını bildirib, iki dövlətin müdafiə tarmaqları ötürüsüdəki yüzlərani söhbətinin Xitay-Yaponiya münasibəti və rayon tinçliyində zor əhmiyyəti barlığını dəva qılğan. Xalqara ammaviy təşkilatlar yarmankisidə Şərq Türkistan məsələsi tunuşdurulduq. İslam dünyası ammaviy təşkilatlar birliki və Türkiyə pidai təşkilatlar vaqfı tərəfindən uyuşdurulğan 4-cü növbətlik xalqara ammaviy təşkilatlar yarmankisi 21 noyabr Atatürk aerodromunda başlandı. Yarmankigə 60-cı dövlətdən gələn 400-dən artıq təşkilat iştirak qılğan olub, açılış mərasimində Qurani-Kərim tilavət qılınıb, ammaviy təşkilatların fəaliyyəti tunuşdurulğan film göstərilgəndən keyin İstanbul valisi Davud Gül və başqa bir qism məsullar rəhbərlər ayrım-ayrım söz qıldı. Açılış mərasimindən keyin İslam dünyası və Şərq Türkistan teməsində mühakimə yığını ötküzüldü. Xalqara Şərq Türkistan Təşkilatlar Birliki Baş Katibi Abdurəşid Əminhacı riyasətçilik qılğan yığında İstanbul Sabahattin Zaim Universitetinin oxutqucusu, Türkiyədə tunulğan yazğıcı professor doktor Yusuf Qaplan və Xalqara Şərq Türkistan Təşkilatlar Birliki rəisi Hidayətullah Oğuzxan Şərq Türkistandakı kişilik hüquq təpsəndiciliyi və İslam dünyasının bu cəhətdəki məsuliyyəti haqqında söz qıldı. Söz qılğıcılar yarmankinin əhmiyyəti haqqında toxtulub, xalqara sistema bütünləy vəyran bolğan bugünkü dövrdə ammaviy təşkilatların ilgirikigə qarğanda texamı çox məsuliyyəti barlıqını əskərtdi və ammaviy təşkilatlarını Şərq Türkistandakı və Ğəzzədəki vəhşiyana qırğınçılığa qarşı öz rolunu cari qıldırışqa çağırdı. Xalqara Şərq Türkistan Təşkilatlar Birliki yarmankidə məxsus orun tutub, ziyarətçilərə Şərq Türkistanın növbətdəki vəziyyətini tunuşdurğan bolub, mehmanlar və jurnalistlərin qıtını qozğıdı. Hər qaysı təşkilatların məsulları, vəkilləri özlərinin Şərq Türkistan xalqının yenidə ikənlikini və bu haqdaki yaxşı tiləklərini bildirişdi. Məzkur yarmankidə Ğəzzə İstanbul xitabnaməsiga imza quyulduğan bolub, 23 noyabrgacha davomlashidikan və axırkı günü Türkiye Prezidenti Recep Tayyip Erdoğan iştirak qilidikan. Xalqara Cinayi İşlər Sot Məhkəməsi Netanyahu üstidən tutuş buyruğu çıxardı. Xalqara Cinayi İşlər Sot Məhkəməsi İsrailiya baş ministri Netanyahu bilan sabiq dövlət müdafiə ministri Galland üstidən Xəzzədə uruş cinayəti ötkizganlığı üçün tutuş buyruğu çıxardı. Xalqara Cinayi İşlər Sot Məhkəməsi Netanyahu bilan Gallandning 2023 yılı 8. oktyabrdan 2024 yılı 20. mayğacha ötkizilgan urush jinoyati va insoniyatga qarshi jinoyatlarga javobgar ekanligi haqida muvofiq asoslarning borligini bildirdi. Hukmnomada har ikki gumondor G'azzadagi fuqarolarga yemaklik, suv, dori, yiqilg'i va tok qatorliq muhim buyumlarning yetkazilishini qasddan to'sqan. Bunun uzuqluq yetişməslik və susizliyinin səbəbindən balalarını öz içigə alğan puxralarının ölüşünü kəltürüb çıxarğanlığı eniqlanğan digərlər qeyd qılındı.
Xalqaro jinoyatlar sud mahkamasi Isroilga insonparvarlik yordamlarining yetkazilishiga yo'l qo'ygan ahvollardami, buning xalqaro jamiyatning besimi yoki Amerikaning talabi natijasida elib berilganligini, yordamning hargizmi G'azza xalqining ehtiyojini qondirish saviyasiga yetmaganligini bildirdi. Hukmnomada yana Netanyahu va Gallantning yuqori darajalik amaldorlar bo'lib sifati bilan G'azzadagi fuqarolarga qasddan hujum qilishning oldini olish uchun zarur tadbirlarni yo'lga qo'ymaganligini o'rin oldi. Xalqaro jinoyatlar sud mahkamasi Isroilning mahkamaning sudlash huquqini qabul qilishining hojati yo'qligini, mahkama bu tutish buyrug'ining e'lon qilinishining ziyonkashlikka uchrag'uvchilar va ularning oila tabiatlarining manfaatiga uyg'un ekanligini o'tirg'i qo'ydi. Sud mahkamasi yana Isroilning xalqaro jinoyatlar sud mahkamasining sudlash huquqiga bo'lgan noroziligini rad qilib, Falastin zaminida sodir qilingan jinoyatlarni sudlash huquqimiz bor deb hukm qildi. İsrail baş ministri Benjamin Netanyahu bolsa sin görünüşlük bayanatı ilan qılıb, Xalqara Cinayişlər Sot Məhkəməsinin özü və sabıq müdafiə ministri Yoav Gallant üstüdən çıxarğan tutuş buyruğunu itiraf qılmaydığanlığını bildirdi. Rusiya Ukraynağı yeni tiplik başqurulduğan bomba attı. Ukraina prezidenti Volodymyr Zelenski Rusiyaning Ukrainaga yangi tiplik ballistik boshqarilgan bomba bilan hujum qilganligi to'g'risida videoliq uchur tarqatdi. U Vladimir Putinning Orishnik deb atalgan o'tir masofalik boshqarilgan bomba bilan Ukrainaning Dnipro shahridagi harbiy sanoat bazasiga hujum qilganligini e'lon qilganligini bildirib, Putin bu yil urushni cho'ngaytish uchun ikkinchi qadamni tashlaganligini e'tirof qildi. Yangi tiplik ballistik boshqarilgan bomba etildi, dedi. Vladimir Putin davlat televiziyasida so'z qilgan bo'lib, u Rossiyaning 21 noyabr Ukrainaga yangi avlod o'tir masofalik Orishnik nomli yadro o'qbeshi qo'yilmagan boshqarilgan bomba Dnipro'dagi harbiy sanoat bazasiga muvaffaqiyatli tushdi, degan. U Orishnik boshqarilgan bombani Ukrainaning Amerika va Angliyada yasalgan boshqarilgan bombalar bilan qilgan hujumiga javob sifatida atqanligini eskertib, Ukrainaga Rossiya zaminiga boshqarilgan bombalarni etishga ruxsat qilgan davlatlarga qarshi o'zimizni qo'g'dash huquqiga egamiz. Amerika va NATO davlatlari ilgirimi Rossiya zaminida uzun masofali qurol sistemalarini ishlatishga ruxsat qilganligini e'lon qilgan edi. Shuningdek, keyin g'arib kuch kiritgan Ukrainadagi rayon xarakterlik to'qinish dunyo xarakterlik bo'lib o'zgardi. Ukraina hujumlari ko'paygan ahvolda qat'iylik bilan o'xshash tariqada javob qaytaramiz, degan. Qozog'iston harbiy va ma'muriy o'rinlarining bexatarligini kuchaytirmoqchi. Qozog'iston Rossiya-Ukraina jiddiyligi tufaylidan harbiy va ma'muriy o'rinlarining bexatarligini kuchaytirishni planladi. Turkiya Avazi radiosining xabarida bildirilishicha, Qozog'iston prezidenti Qasim Jomart To'qayev kunsiri yig'irlashayotgan Rossiya-Ukraina jiddiyligini nazarda tutib, aloqador organlarga Qozog'istondagi muhim harbiy va ma'muriy o'rinlarning bexatarligini kafolatga ega qilish uchun jiddiy tadbir qo'llanish buyrug'i tushirilgan. Qozog'iston prezidentlik mahkamasining axborot ishlari bayonotchisi Barik Uali Facebook hisobida bayonot e'lon qilib, prezident To'qayevning Ukraina atrofidagi kuchayib ketgan jiddiylik sababidan bosh minister prezidentlik mahkamasi idorasi boshlig'i, ichki ishlar organlarining barlik mas'ullari va har qaysi viloyatlarning valiylariga buyruq tushirib, muhim harbiy va ma'muriy o'rinlarning bexatarligini kafolatga ega qilish uchun jiddiy tadbir qo'llanishni talab qilganligini uqtirgan. Uali davlatdagi vaziyatning prezidentning bevosita nazorati ostida ekanligini ta'kidlab, davlatimizning asosiy strategik nishoni muqimlikni, tinchlikni, qonun va tartibni ishga oshirish Qozog'iston ikki slavyan xalqi Rossiya-Ukraina orasidagi harbiy harakatning muzokara orqali oxirlashtirilishini qayta-qayta o'tirg'i qo'ydi deganlarni qayd qilgan. Hurmatli ko'rmadirmiz, shunday qilib bugungi xabarlarimiz mush yerda oxirlashdi. Atik programimizni ko'rishguncha omon bo'lasizlar. Assalomu alaykum va rahmatulloh.